Təsadüf deyil ki, 21-ci yüzilliyi psixologiya əsri elan ediblər. Çünki beynəlxalq aləmdə bu elə bir həssas bir məsələdir ki, sürətlə inkişaf, qloballaşma, texnologiyalar əsri, bütün bunların hamısı insan psixikasına, ən çox da uşaqların psixoloji durumuna təsir edən məsələlərdən biridir. Uşaqlara psixoloji yanaşma, onun keyfiyyətinin düzəlməsi, yeni istiqamət götürməsi. Bəzən elə məqamlar olur ki, psixoloji məsələlərdə uşaqlar özləri bizə yardımcı ola bilərlər. Yəni, bütün məsələlərə aydınlıq gətirmək üçün Bakı Şəhər Baş Təhsil İdarəsi belə bir layihə start vermişdi və bu layihə uğurla həyata keçirilib. Bu layihə nədən ibarətdir? Məktəb psixoloqlarının peşəkar inkişafı. Bax, belə bir başlıq altında keçirilən layihədir. İndi nə dərəcədə buna? Məqsədi məramı aydındır. Nə dərəcədə nail olublar? Bu barədə söhbət açacaqlar. Təlimlərin fevraladək davam etdirilməsi nəzər tutulub. Əsas məqsədi isə yaşlı budur ki, elə qonaqlar bu haqda məsələsində yer gəlmişdir. Məmnuniyyətlə onları sizə təqdim edirik. Həm söhbətlərimiz Bakı Şəhər Təhsil İdarəsinin İnkişaf Layihələri Sektorun əməkdaşı Sevinc Əzimov. Xoş gördük, sabahınız xeyir. Təhsil İşçilərinin Peşəkar İnkişafı İnstitutunun əməkdaşı Elnarə Cavadova, sabahınız xeyir. Və məktəb psixoloqu Səidə Musayeva. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Psixologos, yəni ruh haqqında bir elmdir, hansı ki artıq bugün çox tələb olunur. Eyni zamanda biz artıq bunu elm səviyyəsində araşdırırıq, daha sonra tətbiq edirik, hətta tədris prosesində belə. Hər istərdik ki, biz bu haqda söhbət açdıqsa, Sevinc xanım, siz tam təfərrüatı ilə bu layihənin məqsədi ilə bağlı bizə tamaşaçılara məlumat verəsiniz. Yəqin ki, razılaşarsınız ki, yəni bildiyiniz kimi məktəb mühitinin formalaşdırılmasında yəni ən vacib şəxslərdən biri də heç şübhəsiz məktəb psixoloqudur. Yəni elə bu səbəbdən də Bakı Şəhər üzrə Təhsil İdarəsi, Təhsil İşçilərinin Peşəkar İnkişaf İnstitutu tərəfindən, yəni birlikdə əməkdaşlığımız ilə məktəb psixoloqlarının peşəkar inkişafı layihəsini hazırladıq və onun icrası hal-hazırda başlanılıb. Yəni layihənin həyata keçirilməsinin əsas məqsədi, yəni məktəb psixoloqlarının peşəkar, yəni peşə bacarıqlarının inkişaf etdirilməsinə, yəni onların maarifləndirilməsinə dəstək, həmçinin məktəb psixoloqlarımızın vəzifələrini, öhdəliklərini, hüquqlarını daha ilə hüquqlarla bağlı daha da maarifləndirməkdən ibarətdir. Həmçinin məktəb, ailə münasibətlərinin intensivləşdirilməsi, bəli, psixoloqların valideynlərlə, şagirdlərlə ünsiyyətini daha da yəni düzgün istiqamətdə formalaşdırılmasına dəstəyin göstərilməsindən ibarətdir layihənin məqsədi. İlk olaraq layihəyə ehtiyacların, yəni məktəb psixoloqlarının ehtiyaclarının müəyyənləşdirilməsi adlı sorğu ilə başlanılmışdır. Yəni bu sorğu bütün məktəb psixoloqlarının, yəni Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyində olan 241 məktəb psixoloq iştirak etmişdir bu sorğuda. Sorğuya nəticələrinə uyğun olaraq, yəni daha da belə deyək, psixoloqları daha yaxından tanımaq üçün, onların qarşılaşdıqları problemləri daha yaxından öyrənmək üçün və nələrə ehtiyacı var, onu daha dərindən müəyyənləşdirmək üçün müsahibələrə cəlb olundular. Yəni Bakı Şəhər Təhsil və Şəhər üzrə Təhsil İdarəsinin 255 ümumi təhsil məktəbinin psixoloqu, həmçinin Təhsil Nazirliyinin birbaşa tabeliyində olan 20 məktəb və liseyin psixoloqu və bir internat və bir məcburi köçkün məktəbinin psixoloqlarıdır. Belə deyək, könüllü olaraq qoşulmaq istədilər layihəmizə və onlar da müsahibədə iştirak etdilər. Müsahibələrin nəticələri təhlil olundu və həmin təhlil olunmuş nəticələrə əsasən Təhsil İşçilərinin Peşəkar İnkişaf İnstitutu, Elnarə xanım məlumat verəcək, əməkdaş, bəli, o institut tərəfindən, bəli. Çünki psixologiyadan söz açırıqsa, bu çox vaxt belə bir deyim var, Elnarə xanım, deyirlər ki, insan özü özünün psixoloqudur, ancaq bəzi məqamlarda, yəni məsləhətdə, dəstəyə, qayğıya ehtiyac var. Yəni peşəkar şəkildə psixoloq bunu hansı vəzifə və öhdəlikləri var? Bunu nə dərəcədə bilirlər? Yəni təkmilləşmə bu sahədə mütləq olmalıdır. Bax, bu cəhətdən işlər nə vəziyyətdədir? Nə yaxşı ki, bax, bu sahədə bugün ölkəmizdə işlər görülməkdədir. Çünki bir çox hallarda biz hansı fikrin şahidi oluruq? Məndə hər şey normaldır, psixiki vəziyyətim qənaət bəxşdir, mənə həkim lazım deyil. Və yaxud da ki, uşağın nə dərəcədə nəyi bilib-bilmədiyini valideyn bilir. Amma əslində bu çox fərqli və yanlış yanaşmadır. Bunu yəqin ki, bizim hörmətli psixoloqumuzda vurğulayaq. Amma Elnarə xanım öz fikirlərini bildirəndən sonra. Məktəb psixoloqunun öhdəsinə bir çox vəzifələr düşür. Ən birinci, belə deyək də, ən vacib və ən öndə olan məsələ uşaqlarla işə aid məsələlərdir. Yəni, birbaş uşaqlarla psixoloji işin aparılması, uşaqlara məktəbdə psixoloji xidmətin göstərilməsi məktəb psixoloqunun vəzifə öhdəliyidir. Təbii ki, biz deyirik ki, hər bir müəllim də, hər bir pedaqoq da psixoloq olmalıdır, hər bir valideyn də hardasa psixoloq olmalıdır, ən azından uşaq psixologiyasına aid məlumat da olmalıdır. Amma burada artıq peşəkar səviyyədə
barədə biz danışırıqsa psixoloji xidmətdən, bu artıq sırf psixoloqun vəzifəsidir. Eyni zamanda, bilirsiniz, məktəbdə uşaqlar müəyyən, günün müəyyən hissəsini bir neçə saatını keçirirlər. Təbii ki, burada tədris prosesinə paralel olaraq psixoloji iş də aparılır, amma ailədə uşaqlara, ailənin ümumiyyətlə psixoloji iqliminin necə olması və valideynlərin uşaqlara psixoloji olaraq necə təsir eləməsi, bir şəxsiyyət kimi onları necə formalaşdırılması da çox önəmlidir və buna görə valideynlərlə də iş aparılması psixoloqun əsas vəzifə öhdəliklərindən biridir. Yəni, profilaktik işlər dedikdə, bura məhz bunlar da daxildir. Çünki təkcə bunu psixoloqlar, mütəxəssislər məktəbdə həyata keçirsələr, daha sonraki mərhələdə evdə bu davam etdirilməsə, yəni, deməli... Dəstək olunmasa, əməkdaşlıq olunmasa, psixoloqun məktəbdə gördüyü iş nəticə verməyə bilər və yaxud çox az effektivliyi çox az ola bilər. Keyfiyyət yəni burada aşağı düşəcəkdir. Və bundan əlavə, belə deyək də, psixoloq məktəbin öz heyəti ilə də müəyyən işlər aparmalıdır. Yəni, müəllimlər özlərini həm belə deyək də, peşəkarlığını inkişaf etdirməklə yanaşı, psixoloq da onlara dəyişən mühitdə, dəyişən belə deyək, cəmiyyətdə yeni psixoloji hansı məlumatlar var, bunlarla marifləndirməlidir ki, uşaqlara yanaşmada təbii ki, fərqlər var. Bir neçə il əvvəlkini götürsək və indiki münasibətləri götürsək, müəllim-şagird münasibətləri, götürsək, müəllim-müəllim münasibətlərini götürək və yaxud şagird-şagird münasibətləri burada çox ciddi fərqlər var. Yanaşmalar fərqlidir, bir-birinə münasibətdə problemlər fərqlidir və bunların hamısını təbii ki, peşəkar səviyyədə psixoloqlar daha yaxşı. Çox maraqlıdır ki, bax siz elə qeyd elədiniz, peşəkar yanaşmada bir istiqamət də var. O çox ən də önəmli və vacib olan məsələlərdən biri yaş kateqoriyası məsələsidir. Çünki elə bax Səidə xanım da artıq uzun illər psixoloq fəaliyyətində məktəbdə istər ibtidai sinifdən tutmuş, istər yuxarı sinif şagirdlər arasında bu yaş kateqoriyasında uşaqlar sinifdən sinifə atladıqca onların psixoloji durumu da dəyişir. Yəni həyata münasibət, dərsə. Yəni bu normal haldır. Normal. Belə də olmalıdır. Yəni bunun öhdəsindən gəlmək, lazım olan məqamlarda psixoloji yardım göstərmək. Dəstək eləmək. Bəli, ümumiyyətlə bir şey qeyd edeyim ki, bir nüansı, ümumiyyətlə uşaq dünyaya gələn bir dövrdən artıq krizis dövrü başlayır uşaq üçün. 1 yaş krizisi, 3 yaş krizisi, 7 yaş krizisi və 7 yaş krizisi... Öyrəşdiyi o mühitdən ayrılır və daha sonra tam fərqli bir mühitdə. Təbii ki, tam fərqli bir mühitə gəlir və uşaq anadan olandan, ümumiyyətlə insan anadan olandan ömrünün sonuna qədər, ta ki, təqaüd krizisinə qədər, yəni bu keçir, bu etapları keçir və məktəbə gələn uşaqlar da 7 yaş krizisində olur, onlar artıq sosiumun bir fərdinə çevrilirlər. Məktəbdə şəxsiyyətlər arası münasibətlər zəminində onlar bir şəxsiyyətə çevrilirlər. İlk növbədə bəli, biz məktəbə birinci uşağı qəbul edəndə ibtidai siniflərlə onların məktəbə hazırlıq, psixoloji hazırlıq səviyyəsini öyrəndik. Sonra da onların məktəbə adaptasiyasına kömək edirik, valideynlərlə iş aparırıq. Bax, çox düzgün və doğru yanaşmadır. Çünki bəzi hallarda nəlinlərin şahid oluruq. Onlara şəxsiyyət olaraq olur ki, yanaşmırlar, münasibət göstərmirlər. Amma əksinə, bax, burada mübarizə prosesi başlanır və daha sonra psixoloji gərginlik də yaşanır ki, nəyə çıxarır, bu da artıq bəllidir. Səhət xanım, siz bax, bu öz təcrübəniz əsasında, yəqin ki, uşaqların mərhələ-mərhələ psixoloji dəyişikliklərini hiss edirsiniz. Yəni, elə məqamlar olurmu ki, məktəbdə psixoloji mühiti formalaşdırmaq üçün bu bir vəhdət tələb edir. Təbii. İstər məktəb direktoru olsun, istər valideynlər olsun. Çünki uşağa birbaşa təsir etmək, ona nüfuz etmək heç də gözəl vasitələrdən biri deyil. Bunu nə isə bir başqa bir formada aşılamaq. Burada təsir vasitələri gərək ki, fərqli olsun. Yəni, təzyiqlə deyil. Da. Düşən daha yəni, önəmli nədir? Məsələr. Əsasən, axı bunlar 6-7 yaşlı körpələrdilər. Ailədən çıxıb gəlirlər. Avtoritet artıq onlar üçün dəyişilib. Dünənə qədər ata-ana avtoritet edilsə, indi avtoritet müəllim çevrilir avtoritetə. Bəzən valideynlər gəlirlər bizlə belə söhbətdə təmasda olanda deyirlər ki, biz dediyimizi eləmirdik ki, mənim müəllimim... Müəllim belə deyibsə, mən bunu edəcəm. Müəllim belə deyibsə, müəllim bu belə olmalıdır. Bu da artıq müəllimin və eyni zamanda sizin oğlunuzdan xəbər verir. Yəni, o, bu dövrdə də yəni, uşaqlarla necə metodikalar axılırlar, hələ hərf keçməyiblər, öyrənməyiblər. Onlar əsasən nağıl terapiyaları, oyun terapiyaları var, belə aparırıq qrup şəklində əsasən, çünki qrupa adaptasiya olunsunlar. Bir müddətdən sonra artıq təfəkkürün inkişaf etdirilməsi, təxəyyülün, fantaziyaların, intellekt testlərinlə onları belə deyək, müayinə edirik, inkişaf etdiririk. İbtidai sinfi qurtarandan sonra artıq 5-ci sinfə keçid dövrdür. Bu vaxtda da problemlər olur.
4 il bir müəllimə alışan uşaqlar artıq bir neçə hər dərs bir neçə müəllim gəlir sinif otaqlarına və onlar da bir balaca belə deyim də uşaqlarda bu diskomfort yaradır bir balaca. Çünki öyrəşdiyi tamamilə ana qayğısı gördüyü müəllimdən ayrılırlar. 5-ci siniflərimiz var artıq ki, başqa bir 5-ci siniflərimiz var ki, artıq 2-ci yarım il ildə yaxınlaşır. Hələ də onları koridorlarda 1-ci sinif müəllimlərinin yanında görürük. Gedirlər, əzizlənirlər, sığallanırlar, sığal istəyirlər uşaqlar. Yəni belə yəni. Səlihə xanım, bəs bir məsələ var ki, çox önəmlidir. O da məktəb dövründə yuxarı sinif şagirdləri arasında olan psixoloji durum. Yəqin ki, bu bir qədər çətin mövzudur. O keçid, yeniyetmə dövrü. Keçid məsələsidir. Yeniyetməlik yaşındakı olan məktəb yaşında uşaqların istər imtahana hazırlıq dövrlərində olsun, istər elə və yaxud da egonun üstün gəlməsi, bütün bunlar şübhəsiz. Yəni, orada necə? Bəli, İşin öhdəsindən gələ bilirsinizmi? Təbii ki, gəl. İlk növbədə bilirsiniz, əgər peşəkar psixoloq birinci növbədə, ümumiyyətlə müəllim, pedagog birinci növbədə uşağa məhəbbət bəsləməlidir. Uşağa sevgi varsa, uşağın sevgisini qarşılıqlı alırsa, bu hökmən alınacaq. Ən çox da Səidə xanım, onlar ünsiyyət istəyirlər. Yəni, söhbət eləndə bir diqqət göstərəndə. Ünsiyyət istəyirlər, nəvaziş istəyirlər. Yeniyetməlik dövründə təbii ki, artıq onlarda oyanıqlıq dövrüdür. Bu dövrdə artıq çılğınlaşırlar, aqressiya yaranır. Onlar elə düşünürlər ki, onlar valideyn başa düşmür evdə. Bu çox valideynlər yaxınlaşırlar ki, siz söhbət eləyin, sizi daha yaxşı anlayırlar, sizi daha tez qəbul eləyirlər sizin dediklərinizi. Yəni, normal şəkildə gedir. Elə bir çətinliyimiz sözün düzü yoxdur. Biz yəni, arzu edirik ki, bundan sonra da olmasın. Psixoloq əgər vəzifəsini bilirsə, psixoloq öz belə deyim, peşəsini sevirsə, öhdəsindən gələ bilir. Biz sizinlə söhbətdən əmin olduq ki, siz işinizi yaxşı bilirsiniz. Həm bunu təqdim etmə, həm də ses təmbirindən elə izah etdiniz ki, belə psixoloqdan kim incər. Sizin simanızda, bax, bu sahədə çalışan bütün mütəxəssislərə biz daha böyük nailiyyətlər və səbir diləyirik. Əslində, əgər bu layihə gerçəkləşirsə, bu proqram artıq öz təsdiqini tapıb, artıq reallaşırsa, deməli, bu sonrakı mərhələlərdə bizim və ümumilikdə təhsil sistemində əldə edəcəyimiz uğurlardan söhbət açır. Çünki əgər əsası, bax, bu cür qoyulursa, deməli, növbəti mərhələ Bax, bunlar mütləq olacaq. Psixoloq qismində biz Səidə xanımı studiyamızda belə bir peşəkar psixoloq kimi görməkdən çox xoşhal olduq. Və Sevinç xanım, arzu edirik ki, elə gələcəkdə sizin qoşulduğunuz bu layihələrdə bu keyfiyyət göstəricisi məsələsi var. Bir qədər də psixoloji təkmilləşmə, yeni kadrların hazırlığında, bəzi yeniliklərin tətbiq olunması, yəqin ki, yenə də Səidə xanım kimi psixoloqların yetişməsinə təkmilləcək. Səidə xanım elə toxunduğu nüanslar ki, var valideynlərlə, şagirdlərlə o işin, psixoloji işin düzgün qurulmasında, yəni şagird məktəbə gəldiyi andan etibarən. Yəni sırf elə bu istiqamətlərdə digər bütün məktəb psixoloqlarımıza daha da yardımcı olmaq, marifləndirmək məqsədi ilə bu təlimlər keçirilir. Yəni təlimlər həmin müsahibələrin nəticəsinə görə, yəni psixoloqların belə deyək, nəticələrinə uyğun olaraq, onların öz ehtiyaclarına uyğun iki istiqamətdə aparılır. Müəyyən qrup psixoloqlar üçün 2 günlük təlimlər nəzərdə tutulub, müəyyən qrup psixoloqlar üçün isə 5 günlük təlimlər nəzərdə tutulub. Yəni bu təlimlər fevral ayının təxminən ortalarına qədər davam edəcək. Yəni hal-hazırda, yəni ehtiyacı olan və səsləndirilən bu problemlərin daha asanlıqla, yəni məktəbdə asanlıqla onun öhdəsindən gəlmələri üçün müəyyən qədər çalışılır ki, psixoloqlara yardımcı olsun və onlara istiqamət verilsin. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Bilirik ki, hələ də bu layihənin davamında və gerçəkləşməsində sizin də bilavasitə əməyiniz olmalıdır. Elə isə vaxt və şərait yaradırıq ki, siz işinizə qayıdasınız. Təşəkkür edirik sizə gəldiyinizə görə, maraqlı həmsöhbət olduğunuz üçün. Yenidən